Deputat toxunulmazlığı ləğv olunan Eldəniz Səlimov bugün günün ikinci yarısında Binəqədi rayon məhkəməsinə gətirilib və bir qədər əvvəl qərar da qəbul olunub. Ətraflı bizə əməkdaşımız İlahə Məmmədova məlumat verəcək. Axşamınız xeyir olsun İlahə. Qərar nə oldu? Buyur, səni eşidək. Axşamınız xeyir Səlminə. Bəli, biz hazırda Binəqədi rayon məhkəməsinin qarşısındayıq. Təxminən 2 saat əvvəl toxunulmazlığına xitam verilən Eldəniz Səlimov məhkəmə zalına gətirildi və hakim ona hökm oxudu. Onu qeyd edeyim ki, ona Cinayət Məcəlləsinin 309.2, yəni vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət açılmışdı və hakim Milli Məclisin üzvünə 3 ay müddətində həbs qəti imkan tədbiri seçdi və o azadlıqdan məhrum olundu. Xatırladım ki, Eldəniz Səlimovun həbsinə gətirib çıxaran hadisə iyulun 29-unda Xaçmaz şəhərində elə onun özünə aid olduğu deyilən Starry Dvor restoranında baş vermişdi. Həmin restoranda polis əməkdaşı Zaur Məmmədov karantin tələblərinə uyğun olaraq deputatdan restoranı saat 12-də bağlamağı tələb eləmişdi. Eldəniz Səlimov isə ona şillə ilə cavab vermişdi. Baş verən hadisədən sonra Zaur Məmmədov Daxili İşlər Nazirliyinin orqanlarına şikayət etmişdi və baş prokurorluq bundan sonra Milli Məclisə müraciət etmiş və onun toxunulmazlıq hüququ əlindən alınmışdı. Bugün isə məhkəmə zalında ona hökm oxundu. Onu da deyim ki, Eldəniz Səlimov 55 saylı Xaçmaz şəhər seçki komissiyasından artıq ikinci dəfə idi ki, deputat seçilmişdi və o Milli Məclisin aqrar siyasət, həmçinin gənclər və idman komitələrinin üzvü idi. Bugün isə o 3 ay müddətində azadlıqdan məhrum edildi. Yəqin ki, bu 3 ay müddətində onun vəzifə səlahiyyət, ona toxunulmazlıq hüququnun nə üçün verildiyini, həmçinin vəzifə səlahiyyətlərini yerinə yetirən bir polis əməkdaşına qarşı necə davranmalı olduğunu düşünməyə çox vaxt olacaq. Hələ ki, bizim məlumatlarımız bu qədərdir Səlminə. Buyur, söz sizdə, əlavə sualınız varsa eşitməyə hazırıq. İlahə, çox sağ olun, təşəkkür edirik və hörmətli tamaşaçılar, bir daha xatırladım ki, elə biz Eldəniz Səlimovun məhkəmə prosesi ilə bağlı ən son məlumatları öyrəndik və bütün bunlar bir daha göstərdi ki, hər kəs qanun qarşısında cavab verməyə məcburdur.